Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Mümtaz Xəlilzadə təqdim edir. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. ASTV xəbərinə əsas buraxılışında hər birinizi xoş gördük. Ölkə və dünya gündəmi ilə qarşınızdayıq. Başlayaq anonslardan. Ağdamda yerləşən Türkiyə-Rusiya birgə monitoring mərkəzinin fəaliyyəti dayandırılacaq. Türkiyənin Milli Müdafiə Nazirliyi açıqlama yaydı. Tariximizin qanlı səhifələrindən biri başlı bel qırğınından 31 il ötdü. Faciə ilə bağlı cinayət işi açıldı. 18 aprel Beynəlxalq Abidələr və Tarixi Yerlər günüdür. Minarələrin üzərində Qurani Kərimin Əl-Həc surəsinin 28-29-cu ayələri qeyd olunub. ASTV xəbərlə Azərbaycanın qədim tarixinin izlərini daşıyan maddi mədəniyyət nümunələrini ziyarət edəcəksiniz. Rəsmi Tehrandan Təl-Əvivə növbəti təhdid. İsrail hücum eləyərsə, onun nüvə mərkəzləri vurulacaq. Mərdlik, peşəkarlıq və sonsuz vətən sevgisi. Təyin edilən bütün hədəflər yüksək sərrastlıqla və hərbçi ustalığı ilə məhv edilir. Qaraheybət poligonundan reportajımız var. Azəri Mərkəzi Şərqi platformasından ilk neftin sorağı gəldi. Dənizin 137 metr dərinliyində insan əməyi tələb edən proseslər necə avtomatlaşdırıldı? ASTV xəbərin ekskluzivindən biləcəksiniz. İndi isə ətraflı təqdim edirik. Son bir ildə Azərbaycanın bir çox bölgələrində infrastrukturun inkişafını görmək olar. Həm işğaldan azad ərazilərdə, həm də ölkənin digər regionlarında yeni layihələrin, bərpa quruculuq işlərinin həyata keçirilməsi, əhalinin yaşayış səviyyəsinin artması hesablanıb. Azərbaycanda həyata keçirilən infrastruktur layihələrinin əsas məqsədi ölkəmizin sürətli inkişafını təmin etmək, İnsanların rifah halını yaxşılaşdırmaq, xüsusilə bölgələrdə yaşayan insanların məşğulluğu üçün şərait yaratmaqdır. Prezident İlham Əliyev aprelin 16-sında Hacıqabulda yenidən qurulacaq Şirvan suvarma kanalının təməl qoyma mərasimində çıxış edərkən vurğuladı ki, son 20 ildə Azərbaycanda bir sıra infrastruktur məsələlər və problemlər öz həllini tapıb. Son illər ərzində əsas infrastruktur layihələri icra edilmişdir. Azərbaycanda həyata keçirilmiş infrastruktur layihələri ölkəmizi tamamilə yeni bir səviyyə qaldırmışdır. Elektrik enerjisi, avtomobil yolları, dəmir yolları, su kəmərləri, içməli su layihələri, o cümlədən suvarmayla bağlı olan layihələr artıq öz səmərəsini göstərir. Əvvəlki illərdə bu sahəyə aid bir çox böyük layihələr icra edilmişdir. Kənd təsərrüfatı üçün böyük əhəmiyyət kəsb edən suvarma layihələri bütün ölkə üzrə artıq icra olunur. Təməli qoyulan Yuxarı Şirvan kanalının uzunluğu 2 dəfə artaraq 200 kilometrdən çox olacaq. Şabranda və Şəmkirdə istifadəyə verilən Taxta Körpü və Şəmkirçay su anbarları sayəsində isə ölkənin həm şimal, həm də qərb bölgələrində əkin üçün yararlı torpaqların sahəsi böyük dərəcədə artırılıb. Qəbələdə yengicə su anbarının inşası başa çatdıqdan sonra bugünə qədər suvarılmayan 10 min hektar əkin sahəsi suvarılacaq. Ağdamda Xaçınçay su anbarı, Füzulidə Köndələnçay su anbarının istifadəyə verilməsi ilə suvarılmayan torpaq demək olar ki, qalmayacaq. Hazırda Zabuqçay su anbarının inşası gedir. Həkəri, Bərgüşay çayları üzərində su anbarların və kanalların inşası nəzərdə tutulur. Azərbaycanda ondan çox su anbarı inşa ediləcək və nəticədə azı 500 min hektar ərazi su ilə təmin olunacaq. Bu layihələr həm də yeni iş yerləri deməkdir. Regionlarda məşğulluğa xüsusi diqqət ayrılıb. Təbii ki, bu istiqamətdə paralel olaraq azad olunmuş ərazilərdə də işlər davam etdirilir. Laçının Zerti kəndində yerləşən Agro və Sənaye Parkında 50-yə yaxın fabrik və müəssisənin yaradılması nəzərdə tutulub. Yaxın gələcəkdə 1200-1300 nəfər Laçın sakini işlə təmin olunacaq.
Həyata yenidən doğulan Laçın bugün iqtisadi müstəvidə də öz intibah dövrünü yaşayır. Yeni açılan istehsal müəssisələri, aqrar sektorun inkişafı, bütün bunların hamısı Laçının iqtisadi göstəricilərini artırmaqla yanaşı, həmçinin bura geri dönən bu torpağın əzəli sakinlərinin sosial rifahını da yüksəldir. Sadalanan layihələr görülən işlərin əsas məqsədi Azərbaycan vətəndaşının rifahıdır. Bu uğurda atılan addımlar dünya ölkələrinə nümunədir. Orxan Qayıbov, Elnur Tofiq, Zaur Hüseynov, ATV Xəbər. Tariximizin qanlı səhifələrindən biri başlı bel qırğınından 31 il ötdü. Faciə ilə bağlı cinayət işi açıldı. Ağdamda yerləşən Türkiyə-Rusiya birgə monitoring mərkəzinin fəaliyyəti dayandırılacaq. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyi açıqlama verib. Qurumun İctimaiyyətlə Əlaqələr və Mətbuat Müşaviri Kontradmiral Zəki Aktürk bildirib ki, bu istiqamətdə Azərbaycan və Rusiya ilə koordinasiyalı qaydada iş aparılır. Türkiyə Cumhuriyyəti ilə Rusiya Federasyonu arasında imzalanan memorandum ilə Qarabağ bölgəsində ateşkəsin kontrolü və ihlallərin önlənməsi maqsadıyla 30 Ocak 2021 tarihinde Ağdam Azerbaycan'da teşkil edilen Türk-Rus Ortak Merkezi'nin görevinin tamamlanmasına yönelik çalışmalar Rusya Federasyonu ve Azerbaycan ile koordineli şekilde devam etmektedir. Rusya sülh məramlarının Qarabağdan çıxması qərbi, eləcə də ABŞ-ni dalana saldı. Bu gediş Cənubi Qafqazda yeni hərbi əməliyyatlar planını iflasa uğratdı. 10 noyabr 2020-ci ildə Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanan sülh sazişində Rusiyalı sülh məramlıların Qarabağdan 2025-ci ilə qədər çıxarılacağı, həmçinin onların bölgədə müvəqqəti yerləşdirilməsinə dair müddəalar məhz Prezident İlham Əliyevin israrı ilə yer almışdı. Azərbaycana son 200 illik tarixdə yaşadılan faciələrin, ədalətsizliklərin qarşılığında bu müddəaların gerçəkləşəcəyinə inanmağa səmimi olaraq tərəddüd edənlər də onun baş tutacağının mümkünsüzlüyünə məkirli niyyətlərindən dolayı inanmayanlar da çox idi. Qərb və Birləşmiş Ştatlar isə bunun reallaşmasına həm də ona görə qarşı idi ki, onlara Rusiya, İran, hətta oynaq Ermənistana qarşı hərb meydanı açmaq daha asan olacaqdı. Odur ki, Prezident İlham Əliyevin Rusiyalı sülh məramlıların sazişdə nəzərdə tutulan zamandan tez bölgədən uzaqlaşdıra bilməsi Birləşmiş Ştatlar və Qərb üçün soyuq duş effekti yaratdı. Daha dəqiqi, Cənubi Qafqazda yeni hərbi oyunlar oynaya bilmək üçün Qərbin də, Amerikanın da əlindən əsas fürsəti çıxdı. Rusiya sülh məramlıların Azərbaycan ərazisindən çıxarılması böyük əhəmiyyət kəsb edir. Bu, Azərbaycanın öz suverenliyini bərpa etməsinin növbəti sübutu oldu. Baş verənləri Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin imzalamasına dair addım kimi də qiymətləndirmək olar. Digər bir məqam isə odur ki, son hadisələr Cənubi Qafqazda münaqişənin dondurulmasına çalışanlara böyük zərbə oldu. Qısa zamandan sonra Cənubi Qafqaz sülhün və təhlükəsizliyin ocağına çevriləcək. İndi sülh məramlıların bölgədən çıxarılmasına siyasi qıcıq yaratmaq məqsədi ilə reaksiyalara şahid oluruq. Məsələn, Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin nümayəndəsi sülh məramlıların Qarabağdan çıxarılmasını şərh edərkən deyir ki, Rusiya etibarsız müttəfiqdir. Başqa sözlə, Birləşmiş Ştatlar sülh məramlıların bölgədən çıxmasını heç də çoxlarının gözlədiyi kimi alqışlamır. Baş verənlərə belə reaksiya isə Amerika Birləşmiş Ştatlarının sülh cəhdinin riyakarlıqdan başqa heç nə olmadığını göstərir. Daha dəqiqi, artıq əminliklə demək olar ki, Amerika Birləşmiş Ştatları və Fransa Ermənistanla sülhün ən böyük əleyhdarıdır. Ən maraqlısı isə odur ki, indiyədək dünyanın bütün bölgələrindən Rusiyanı sıxışdırmağa çalışan Amerika Birləşmiş Ştatları indiki halda onu etibarsız müttəfiq adlandırır. Məsələn, Amerika Birləşmiş Ştatları dəfələrlə Rusiyanı Dnestriyanı bölgədən, Abxaziya və Cənubi Osetiyadan öz sülh məramlılarını çıxarmağa çağırırdı. 2022-ci ilin yanvarında KTMT qüvvələrinin Qazaxıstandan çıxarılmasını hətta alqışlamışdı. Amma nədənsə söhbət Azərbaycandan gedəndə bunları təəssüf hissi bürüyür. Çünki 2023-cü ildə antiterror əməliyyatından bir neçə gün əvvəl, sentyabrın 17-sində Qarabağla bağlı gizli
Birləşmiş Ştatlar Rusiya-Avropa İttifaqı görüşü keçirilmişdi. Bu görüşdə Amerika Birləşmiş Ştatları və Qərb Azərbaycanın öz suverenliyini tam bərpasına imkan verməmək üçün Rusiya ilə sövdələşməyə hazır olduğunu göstərmişdi. Artıq Rusiya sülh məramlarının Azərbaycan ərazisində qalması üçün heç bir səbəb yoxdur. Sözsüz ki, Qərb bundan istifadə edərək Rusiya ilə Azərbaycan arasında münaqişə yaratmaq istəyirdi. Lakin iki ölkə arasında münasibətlər həm strateji, həm dostluq səviyyədə inkişaf etdirilir. Prezidentlərin atdığı siyasi manevrlər sayəsində isə Qərbin yaratdığı hiləli oyunların qarşısı alındı. İndi sual yaranır ki, Rusiyalı sülh məramlıların bölgədən çıxarılması Azərbaycanla Rusiya arasında münasibətləri zəiflədir, yoxsa əksinə? Təbii ki, gücləndirir. Bundan sonra iki ölkə arasında münasibətlər daha da dərinləşəcək, Qarabağ mövzusu tarixə qovuşacaq, regionda gələcək əməkdaşlığa dair məsələlər gündəmə gətiriləcək, münasibətlərdən hərbə dair bütün komponentlər çıxarılır. Bundan başqa, Rusiya və Azərbaycan liderlərinin şəxsi münasibətləri də ölkələr arasındakı əlaqələrə müsbət təsir göstərəcək. Şalə Mütəllimova, David Nuraşvili, Fərid Babayev, Pərviz Mustafayev, ASTV Xəbər. Amerika Birləşmiş Ştatları və Avropa İttifaqı Cənubi Qafqazda yeni böyük yanğını alovlandırmaq istəyir və Ermənistan bu məsələdə alət rolunu oynayır. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova brifinq zamanı deyib. Мы не будем удивлены, если окажется, что обозначенное в документе под названием Апрелин 5-ində Brüsseldə keçirilən görüş zamanı Ermənistana Rusiya hərbi bazasının və Rusiyalı sərhədçilərin Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı, NATO qüvvələri ilə əvəz edilməsini, onların Ermənistan sərhədində Azərbaycan və İrana qarşı təxribat işlərini genişləndirmələrini, həmçinin Metsamor atom elektrik stansiyasının sökülməsi yolu ilə Ermənistanın mühüm infrastrukturunun və enerji sisteminin yenidən istiqamətləndirilməsini özündə ehtiva edən planın zorla qəbul etdirilməsi üzə çıxarsa, təəccübləməyəcəyik. Qərb ölkələri Cənubi Qafqazda sülh haqqında nə qədər xoş sözlər desə də, Azərbaycan, Ermənistan, Gürcüstan, İran, Rusiya və Türkiyə kimi ən yaxın qonşuları bir-birinə qarşı qoymağa can atır. Amerika Birləşmiş Ştatları və Avropa İttifaqı Cənubi Qafqazda yeni böyük yanğını alovlandırmaq istəyir və Ermənistan bu məsələdə alət rolunu oynayır. Bəli, ermənilərdən alət kimi istifadə edən rəsmi Paris Azərbaycanla dövrünün ən soyuq münasibətlərini yaşayır desək, yəqin ki, yanılmarıq. Bu da təsadüfi deyil. Sönmüş münaqişə ocaqlarında yeni müharibə yaratmaq arzusu ilə alışıb yanan Yeliseyin başbilənləri durmadan məxfi planlar üzərində çalışırlar. Aslanlar öz hekayələrini özləri yazmırsa, ovçuların nağıllarına inanmaq məcburiyyətindəyik. Bu, Fransada gündəlik istifadə edilən atalar sözlərindən ən məşhurudur. Yəni, baba fransızların bala fransızlara ötürdüyü ən hikmətli nəsihətdir desək, yanılmarıq. Əcəba, nə hikmətdirsə, bala fransızlar öz nağılları ilə ovçu rolunda hayları əməlli başlı küyə salıb. Bugün aslan və ya dovşan fərq etməz. Öz hekayəsini özü yaza bilmədiyi üçün biri var idi, biri yox idi, bir dənə Makron var idi nağılını ermənilərə inandırmağa çalışır. Bunun üçün Azərbaycanla münasibətləri pisləşdirməyə qədər bütün mümkün variantlardan istifadə edir. Səfirini geri çağırır, erməniləri revanşizmə hazırlayır və s. və ilaxır. Tipik müsyo ideologiyası. Fransız ideoloqların Cənubi Qafqazla bağlı saman altından su yerdən planları nə qədər tünd olsa da, ifrat makronçuların xatırlamalı olduğu həssas bir məqam var, əlqərəz. Sirkə nə qədər tünd olsa, öz qabını çatladır. Fransız sayığı gedişlər bugün Paşinyan rejiminin ürəyinə yağ kimi yayılsa da, rəsmi İrəvan quyruq qapı məsəlini də göz önündə tez-tez canlandırır. Çünki 30 ildən çox, Rusiyanın forpostu olan Ermənistan indi də Qərbin, xüsusilə də Fransanın müstəmləkəsinə çevrilir. Halbuki Paşinyan rejimi özünün və ölkəsinin düşdüyü durumdan xilas etmək üçün Azərbaycanın təklif etdiyi siyasi modellərə istinad etməlidir. Əks təqdirdə, fransız nağılının qurbanı olacaq. Qısası, ova gedərkən ovlanmaq rəsmi İrəvanın süqutu olacaq. Reportajın əvvəlində vurguladığımız fransız atalar sözünə ən gözəl cavab elə erməni atalar sözüdür. Havayı pendir,
tələdə olur. Kamil Ellaroğlu, ATV Xəbər. Tarixin müxtəlif dövrlərində millətimizə qarşı qanlı cinayətlər törətməkdən çəkinməyən ermənilərin daha bir bəşəri cinayətindən 31 il ötür. Düz 31 il əvvəl Kəlbəcərin işğalından dərhal sonra rayonun Dağlar qoynunda yerləşən Başdıbel kəndi də hücuma məruz qalır. Kənddə nə qadına, nə qocaya, nə də az yaşlı uşaqlara mərhəmət edilir. Sağ qalıb dağlara sığınanlarsa xilas olduqlarını düşünsələr də sən demə müsibət hələ qabaqdaymış. Sıradakı süjetimizdə xalqımızın başına gətirilən Başdıbel faciəsindən bəhs eləyəcəyik. 1993-cü ilin apreli həmin dövrdə ermənilərin Azərbaycan xalqına qarşı törətdiyi daha bir vəhşiliyə şahidlik edildi. Kəlbəcərin işğalı zamanı öz doğma torpaqlarını tərk etmək istəməyən əhaliyə Başlıbel kəndində divan tutulur. Təxminən 62 Başlıbel sakini isə canını zorla qurtararaq dağlarda kahalara sığınır. Heç bir kömək olmadan necə deyirlər, öz torpaqlarının, öz kəndinin ərazisini belə tərk etməmişdi. Dağda daşda gizlənərək ya ölməli idi, ya qalmalı idi bunlar. Hətta belə deyək, sağ qurtulub, Murovdan daş kəsəndən aşıb Azərbaycanın digər bölgələrinə keçəcəyinə belə gümanları yox idi. Amma bunu ilə belə onlar sözün həqiqi mənasında fədakarlıq göstərmişdilər. Əllərində özlərini müdafiə edəcək hər hansı bir vasitə olmadan dağların qarı soyuğu demədən düşmənlə və həyatla mübarizə aparmaq. Düşmən mağaradakıların izinə düşür. Bəzi sakinlər diri-diri yandırılır, olmazın işgəncələrə məruz qalır. Sağ qalanlar üçün isə hələ də sabaha ümid var idi. Dağlıq şəraitdə deməli, aprel ayı, Kəlbəcər üçün sərt soyuq aylardır. Qarda, çovğunda o insanlar aralarında 2 yaşında uşaqdan 75 yaşına qədər ikinci dünya müharibəsi veteranı, 88 yaşlı Gülgəz nənə, yəni bu insanların o dağ şəraitində çətin reliefdə həm acılıqla mübarizə aparması, həm də silahlı düşməndən özünü qoruması sözün həqiqi mənasında fədakarlıqdır. Mağaralara hücumda 19 nəfər girov götürülür. Düşmən gülləsindən canını qurtara bilənlər yenidən dağlara çəkilib və daha 113 gün mühazirə həyatı yaşayır. Baş vermiş hadisə nəticəsində 12 nəfər qətlə yetirilmiş, 14 nəfər isə girov götürülmüşdür. Qətlə yetirilən 12 şəxsən biri az yaşlı uşaq olmuş, biri 16 yaşlı yeni yetmə olmuşdur. Həmin qətlə yetirilən şəxslərdən 10-u qadın, 4-ü isə kişi olmuşdur. Baş vermiş hadisə gecə saatlarına qədər davam etmiş. Daha sonra 12 may 1993-cü tarixdə gecə saatlarında sağ qalmış digər Başlıbel kənd sakinləri qətlə yetirilmiş 12 şəxsi dəfin etmişlər. Daha sonra həmin sığınacaqdan öz yerlərini dəyişmişdilər. Həmin 29 nəfər günlərlə piyada yol gedərək 1993-cü ilin iyulunda Daşkəsən ərazisinə keçə biliblər. Ermənilərin törətdiyi bu bəşəri cinayətə hüquqi qiymət verilməsi üçün cinayət işi açılıb. Kəlbəcər işğaldan azad edildikdən sonra məhkəmənin qərarı ilə ekskumasiya işlərinə başlanılıb və hadisə zamanı zərər çəkmişlərin varisləri ilə əraziyə baxış keçirilib. Meyitlər qəbirdən çıxarılaraq genetik ekspertiz aparılıb. Fakt üzrə istintaq işləri davam etdirilir. Azəri Mərkəzi Şərqi platformasından ilk neftin sorağı gəldi. Dənizin 137 metr dərinliyində insan əməyi tələb edən proseslər necə avtomatlaşdırıldı? ATV Xəbərin eksklüzivindən biləcəksiniz. Tehrandan Təl-Əvivə növbəti təhdid. İsrailin nüvə mərkəzləri müəyyən edilib və bütün hədəflər haqqında lazımı məlumatlar var. Sepahın nüvə mərkəzlərinin mühafizəsi və təhlükəsizliyi korpusunun komandanı General Əhməd Haq Tələb belə deyib. O, İsraildən hücum olarsa, həmin hədəflərin İranın ixtiyarında olacağını bildirib. General onu da vurğulayıb ki, İran özünün nüvə doktrinasını nəzərdən keçirə bilər. İsrail ordusu Qəzza zolağında hava və artilleriya zərbələrini davam etdirir. BMT missiyası yenidən hədəf alınıb. Bu dəfə təşkilatın Qəzzadakı məktəblərindən birinə hava zərbələri endirilib. Liban sərhədində Hizbullahla İsrail ordusu arasındakı silahlı qarşıdurmada da vəziyyət intensivləşir. İsrail qoşunları Qəzza şəhərinin mərkəzində BMT-nin Fələstinli qaçqınlara yardım üzrə agentliyinin məktəbini vurub.
Nəticədə 4 nəfər, o cümlədən 2 uşaq həlak olub. Onlarla mülki şəxsin yaralandığı bildirilir. İsrailin Qəzza zolağının cənubundakı Rəfah şəhərinə endirdiyi hava zərbəsi isə azı 11 nəfərin həyatına son qoyub. Bu barədə Vafa agentliyi məlumat yayıb. Bildirilir ki, hücum qurbanları arasında 5 uşaq da var. Agentlik qeyd edir ki, zərbə açıq əraziyə eləcə də köçkünlərin məskunlaşdığı yaşayış massivinə endirilib. Gün ərzində İsrailin keçirdiyi hərbi əməliyyatlar nəticəsində azı 71 fələstinli həlak olub, onlarla adam yaralanıb. Qərbdə Həmasa qarşı hücumları davam etdirən İsrail ordusu ölkənin şimalında da Livandakı Hizbullah hərəkatı ilə mübarizə aparır. Bu ölkəyə məxsus qırıcı təyyarələr Xiyan bölgəsindəki Hizbullah infrastrukturuna, xüsusilə də iki hərbi obyektə zərbələr endirib. İsrail tərəfinin məlumatına görə hərbçilər ərazidəki ani təhlükəni aradan qaldırmaq üçün atəş açıblar. Buna əlavə, Kfar-Kiyeli bölgəsində aşkar edilmiş iki Hizbullah silahlısının öldürüldüyü bildirilib. Ərəb mediyası İsrailin bu hücumda fosfor bombalarından istifadə etdiyini yazır. Hizbullah silahlıları isə növbəti dəfə qarşı tərəfin mövqələrinə raket və dron zərbələri endirib. Dəmir qübbə hava hücumundan müdafiə sisteminə məxsus mobil radarı sıradan çıxarıb. 20-yədək İsrail hərbçisinin yaralandığı bildirilir. Xavər Əliyeva, Xəzər Əbdüləliyev, Vüsal Qaraca, AzTV Xəbər. Rusiya-Ukrayna müharibəsinin növbəti günü də qarşılıqlı hava hücumları ilə yadda qalıb. Ukrayna ordusu Rusiyanın 3 vilayətini Belqrad, Rostov və Voroneji yenə hədəf alıb. Hücumlarda bir məqam xüsusi diqqəti cəlb eləyir. Ukrayna tərəfinin son vaxtlar istifadə etdiyi hava şarları. Bu arada Rusiyanın Ukraynanın Çernigov şəhərinə raket zərbələrində həlak olanların sayı artıb. Rusiyanın Belqrad vilayəti üzərində gecə saatlarında 2 Toçka U raketi, 19 ədəd vampir reaktiv mərmisi, 16 pilotsuz uçuş aparatı və 2 kiçik hava şarı vurulub. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Belqrad qubernatoru Vyacheslav Gladkov bildirib ki, hücum zamanı bir nəfər xəsarət alıb. Rostov vilayəti üzərində isə 3 pilotsuz uçuş aparatı məhv edilib. Nəticədə sanayi binasının şüşələrinin zədələndiyi, bir nəfərin isə yüngül xəsarət aldığı bildirilir. Voronej vilayəti üzərində də bir pilotsuz uçuş aparatı və 3 kiçik hava şarı vurulub. Rusiya Müdafiə Nazirliyi daha 5 balonun Ukrayna səmasında vurulduğunu açıqlayıb. Taktiki texniki xüsusiyyətləri açıqlanmasa da həmin hava şarının döyüş meydanında son vaxtlar peyda olduğu bildirilir. Bəzi məlumatlara görə GPS modulu ilə təchiz olunmuş bu balonlar böyük həcmdə partlayıcılar daşıyır. GPS vasitəsilə qabaqcadan göndərilən hava şarlarını idarə etmək mümkün deyil. Radara düşmədiyindən onun hücumundan vaxtında xəbər tutmaq da çətindir. Rusiya isə Ukrayna ərazilərinə 13 ədəd şahid tipli pilotsuz uçuş aparatları ilə hücum edib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Dronların hamısının hava hücumundan müdafiə sistemləri tərəfindən vurulduğu bildirilir. Ukraynanın şimalındakı Çernikov şəhərində isə ötən gün İskəndər raketləri ilə edilən hücumlarda həlak olanların sayı artıb. Son məlumatlara görə çox mərtəbəli binanın dağılması nəticəsində 18 nəfər ölüb. 4 uşaq olmaqla 78 mülki şəxs xəsarət alıb. 3 nəfər isə dağıntılar altından sağ çıxarılıb. Ərazidə axtarış xilas etmə işləri başa çatıb. Xavər Əliyeva, Röya Qarabağlı, AzTV Xəbər. Ukraynaya hərbi dəstəyin gücləndirilməsi məsələsi aktual olaraq qalır. Sözü gedən mövzu böyük yeddili ölkələrinin xarici işlər nazirlərinin görüşündə də gündəmdədir. Avropa İttifaqının xarici işlər və təhlükəsizlik siyasəti üzrə ali nümayəndəsi Josep Borrell üzv ölkələri Ukraynaya daha çox hava hücumundan müdafiə vasitələri göndərməyə çağırıb. Onun fikrincə Avropa ölkələri Kiyevə yardım eləmək üçün yalnız ABŞ-yə arxalanmamalı, özləri hərəkətə keçməlidir. Yaxın günlərdə Ukraynaya daha çox hava hücumundan müdafiə vasitələri göndərmək üçün konkret qərarlar qəbul edilməlidir. Əks halda, Ukraynanın elektrik enerjisi sistemi məhv ediləcək. Elektrik enerjisi olmadan isə heç bir ölkə döyüşə bilməz. Bizim patriotlarımız var, raket hücumundan müdafiə sistemlərimiz var. Biz onları hər ehtimala qarşı saxladığımız kazarmalardan çıxarıb, qızğın müharibənin getdiyi Ukraynaya göndərməliyik. Əminəm ki, biz bunu edəcəyik, amma bunu tez bir zamanda etməliyik. Thank you.
Fransanın davam edən müstəmləkəçilik siyasəti, yerli xalqları, assimilasiya cəhətləri, insan hüquqlarının pozulması kimi fundamental məsələlər Milli Məclisdə müzakirə olunub. Yeni Kaledoniya. Tarix, müasir çağırışlar və gözlənilən gələcək. Milli Məclisdə təşkil olunan elmi konferans məhz belə adlanırdı. Fransız neokolonializm Yeni Kaledoniyanın yerli xalqlarının vəziyyəti, onların məruz qaldığı çətinliklər və Azərbaycanın Kanak xalqına dəstəyi konfransda əsas müzakirə mövzusu idi. Məruzəçilərin çıxışlarında Fransanın dənizaşırı ərazilərdə yaşayan əhaliyə qarşı müstəmləkə siyasəti apardığı, eyni zamanda Qafqazda sabitlik pozmaqda maraqlı olduğu diqqətə çatdırıldı. Fransanın son 30 illik müxtəlif diplomatik siyasi pərdələrlə örtülən siyasəti indi açıq müstəviyə çıxıb. Fransanın Avropa Parlamenti, Avropa Şurası, Avropa Məhkəməsi, BMT Ədalət Məhkəməsi, Lemkin İnstitutu, beynəlxalq media və digər mexanizmlər vasitəsilə Cənubi Qafqazda yenidən mənzillənmək, oturuşmaq, möhkəmlənmək cəhdləri, Ermənistandan alət kimi faydalanmaq planı bir tərəfdən təəssüf, amma o biri yandan hiddət doğurur və tarixi İrəvan şəhərini onlar sanki özlərinin müstəmləkəsinə çevirmək istəyirlər. Yeni Kaledoniya nümayəndə heyətinin üzvləri isə Azərbaycanın neokolonializmlə mübarizə aparan xalqlara dəstəyindən danışdılar və bu dəstəyi yüksək qiymətləndirdilər. Bildirildi ki, Azərbaycanla əməkdaşlıq Kanak xalqının taliyində yeni səhifənin başlanğıcıdır. Bizə göstərdiyi dəstəyə, müstəmləkəçiliyə qarşı və müstəqillik uğrunda mübarizəmizdə yanımızda olduğuna görə Azərbaycan dövlətinə təşəkkür edirik. Doğrudan da bizim üçün tarixi gündür. Bugün Azərbaycan Milli Məclisinin sədri ilə iki ölkə arasında əməkdaşlıq memorandumu imzaladıq. Bu özündə siyasi dəstəyə etiba edir. Bizim üçün yeni səhifə açılır. Bugün iki xalq arasında yeni tarixin başlanğıcını qoyuruq. Tədbirdə Fransa müstəmləkəçiliyinin digərlərindən xarakterçə fərqləndiyi də vurgulandı. Fransanın anti-Azərbaycan siyasəti barədə müzakirələr aparıldı. Bir həqiqəti heç vaxt biz yaddan çıxartmamalıyıq. O həqiqət də ondan ibarətdir ki, tarixdə unikal hadisələr baş verir. Tarixi dəyişdirən hadisələr baş verir. Misal üçün, Sovet İttifaqının dağılması, Berlin divarının sökülməsi, soğuk müharibənin artıq bitməsi və Azərbaycanın qalib gəlməsi. Ona görə ki, Azərbaycanın torpaqların işğaldan azad olunması regional hadisə deyil, dünya səviyyəli bir hadisədir və o gün gələcək ki, siz də bizi kimi tam şəkildə müstəqil və yüksək səviyyəli beynəlxalq münasibətlərdə iştirak edən bir dövlətə çevriləcəksiniz. Kanak xalqının nümayəndələri rəsmi Parisin taktika dəyişdiyini, güc yolla həll edə bilmədiyi məsələlərin siyasi yolla həllinə çalışdığı da diqqətə çatdırıldı. Vüqar Ələsgərov, Rəhilə Rafiqqızı, ASTV Xəbər. Milli Məclisin sədri Sahibə Qafarov ölkəmizdə səfərdə olan Yeni Kaledoniya Kongresinin komitə sədri, Kənd Təsərrüfatı Agentliyinin sədri Omayra Neslinin başçılıq etdiyi nümayəndə heyəti ilə görüşüb. Yeni Kaledoniya Kongresinin nümayəndə heyətinin ölkəmizə səfəri parlamentlərarası əməkdaşlığın inkişafı üçün qarşılıqlı maraq və niyyətdən xəbər verir. Bu mənada səfər çərçivəsində keçiriləcək görüşlər və müzakirələr əlaqələrin möhkəmləndirilməsi baxımından faydalı olacaq. Milli Məclisin sədri Sahibə Qafarova Yeni Kaledoniya nümayəndə heyəti ilə görüşdə bu barədə danışdı. Sədr ilk növbədə əlaqələrin hüquqi bazasının formalaşdırılmasının vacibliyinə diqqət çəkdi. Yeni Kaledoniya Kongresinin komitə sədri, Kənd Təsərrüfatı Agentliyinin sədri Omayra Neslin Yeni Kaledoniyanın yerli xalqı, Kanakların 170 il sürən fransız müstəmləkəçiliyi altında üzləşdiyi faciələrdən söz açdı. Ölkəsində insan haqlarının kobud şəkildə pozulması hallarının, davam edən təzyiq və təqiblərin, həmçinin son illərdə seçkilərdə müşahidə olunan qanunsuzluqların Fransa hökumətinin həyata keçirdiyi məqsədyönlü siyasətin tərkib hissəsi olduğunu bildirdi.
Milli Məclisin sədri Sahibə Qafarova qeyd etdi ki, keçmişdə öz müstəmləkələrində apardığı qeyri-qanuni fəaliyyətlərə, törətdiyi cinayətlərə görə üzr istəməyə əvəzinə Fransa müstəmləkə siyasətini yeni formalarla, metodlarla davam etdirir. Neokolonializm siyasətinin əsasında irqçilik, ksenofobiya, özünü, öz hüquqlarını, mənafelərini digərlərindən üstün tutma dayanır deyən sədir, Yeni Kaledoniyada əhalinin yarıdan çoxunun iştirakı olmadan keçirilmiş referendumun nəticələrinin qəbul edilməz olduğunu bildirir. Cənubi Qafqazda cərəyan edən proseslərdən danışan spiker Sahibə Qafarova dedi ki, Fransa tarixində qara ləkə olan kolonializmi yalnız öz keçmiş müstəmləkələrində deyil, həm də digər regionlarda, həmçinin Cənubi Qafqazda davam etdirmək niyyətindədir. Azərbaycan ərazilərinin Ermənistan tərəfindən 30 ilə yaxın davam edən işğalı dövründə münaqişənin həlli ilə məşğul olan Minsk qrupunun üzvü kimi yaratmaz fəaliyyət göstərən Fransa, bu gün də Cənubi Qafqazda sülh səylərini sabitliyi pozmaq yönəlmiş siyasət həyata keçirir. Fransa regionda gərginliyi artırır, militarizmi təhrik edir. Azərbaycana qarşı bütün müstəvilərdə hücuma keçən Fransa beynəlxalq platformalarda mümkün vasitələrdən istifadə edərək ölkəmiz əleyhinə qara yaxma kampaniyası aparır. Lakin Azərbaycan prezidenti İlham Əliyevin də dediyi kimi Azərbaycan müstəqil və güclü ölkədir. Heç kim bizə təzyiq göstərə bilməz. Ölkəmizin siyasəti yalnız sülhün, əməkdaşlığın təşviqinə, ədalətsizliyə qarşı mübarizəyə yönəlib deyə Sahibə Qafarova bildirdi. Yeni Kaledoniya nümayəndə heyətinin rəhbəri ölkəsinin üzləşdiyi iqlim dəyişiklikləri nəticəsində yaranan çağırışlar barədə də danışaraq, Azərbaycanın ev sahibliyi ilə keçiriləcək COP29-un dünyada bu istiqamətdə mövcud olan problemlərin həllinə töhfə verəcəyinə inamını ifadə etdi. Görüşdə qarşılıqlı maraq doğuran digər məsələlər barədə də fikir mübadiləsi aparıldı. Sonda Milli Məclis ilə Yeni Kaledoniya Konqresi arasında əməkdaşlıq haqqında memorandum imzalandı. Röya Qarabağlı, Mirəziz Mirəlioğlu, Xalid Əliyev, AzTV Xəbər. Fransa öhdəliklərini yerinə yetirmir, əksinə konstitusiyasında dəyişiklik eləyərək ölkədə azlıqların təsirini azaltmağa çalışır. Bizə dəstəyinə görə Azərbaycana təşəkkür edirik. Fransa Ermənistanın böyük bacısı, Azərbaycan isə Yeni Kaledoniyanın böyük qardaşıdır. Bu fikirləri Yeni Kaledoniya Senatının infrastruktur, ərazi planlaşdırması, davamlı inkişaf, energetika, nəqliyyat və rabitə komitəsinin sədri Omar Neslin Milli Məclisdə keçirilən mətbuat konfransında deyib. Müstəmləkə altında milli mənsubiyyəti qoruyub saxlamaq çox çətindir. Fransa isə əlbəttə bunu istəmir və təzyiq göstərir. Yeni Kaledoniya nümayəndə heyətinin üzvləri mətbuat konfransında bu barədə danışdılar. Azərbaycanın Qanaq xalqının azadlıq mübarizəsinə göstərdiyi dəstəyi necə qiymətləndirirsiniz sualına isə belə cavab aldıq. Azərbaycana təşəkkür edirik. Onlar bizi bu mübarizədə tək qoymadılar. Fransa Ermənistanın böyük bacısı, Azərbaycan isə Yeni Kaledoniyanın böyük qardaşıdır. Həqiqətən, biz onları böyük qardaş hesab edirik. Çünki etdikləri bizim üçün nümunədir. Azərbaycan xalqı və Qanaq xalqı arasında oxşarlıq elə bayraqlarımızdan başlayır. Konfransda bildirildi ki, Azərbaycanla Yeni Kaledoniya arasında imzalanan əməkdaşlıq memorandumu sayəsində Fransa yürütdüyü siyasətdən çəkinəcək və Yeni Kaledoniyanın xeyrinə olan addımlar atacaq. Fransa ilə Yeni Kaledoniya arasında Qanaq xalqının mənsubiyyətini qorumaq üçün müxtəlif sənədlər imzalanıb. Artıq 20-30 ildir ki, bu sənədlər var, amma onlar tətbiq edilmir. Ona görə də biz Qanaq xalqının mənsubiyyətini tam qoruyub saxlaya bilmirik. BMT-də təmsil olunduqlarına bildirən nümayəndə heyəti haqq səslərinin dünyaya çatdırılması üçün fəaliyyətlərini bütün müstəvilərdə davam etdirəcəklərini bildirdilər. Röya Qarabağlı, Mirəziz Mirəlioğlu, AzTV Xəbər. ...18 aprel Beynəlxalq Abidələr və Tarixi Yerlər günüdür. Minarələrin üzərində Qurani Kərimin Əl-Həc surəsinin 28-29-cu ayələri qeyd olunub. AzTV Xəbərlə Azərbaycanın qədim tarixinin izlərini daşıyan maddi mədəniyyət nümunələrini ziyarət edəcəksiniz. Xəbər verdiyimiz kimi, Azəri Çıraq Günəşli Yataqlar blokunda quraşdırılan sayca 7-ci yeni Azəri Mərkəzi Şərqi platformasında neft hasilatına başlanılıb. Dənizin 137 metr dərinliyində malik hissəsində quraşdırılan platformada qazılan quyunun dərinliyi isə 3150 metrə çatır. İlk quyudan gündəlik hasilat nə qədərdir? Platformanın potensialı daha neçə quyunun qazılmasını imkan verir? Bütün bu sualların eksklüziv cavabı bizim süjetimizdə.
Azəri Mərkəzi Şərqi Platformasından ilk neftin sorağı gəldi. 2023-cü ilin dekabrında qazılmasına başlanılan ilk hasilat quyusu neft verdi. Dənizin 137 metr dərinliyində qazılan quyunun dərinliyi 3150 metrə çatıb. 2024-cü il ərzində platformadan daha 2 quyunun qazılıb istismara verilməsi planlaşdırılır. Bununla da ACE-dən hasilatın tədricən artaraq ilin sonuna gündə təxminən 20-24 min barilə çatacağı gözlənilir. Hazırda ilk quyudan hasil olunan neftin həcmi 6500 barildir və bu da get-gedə artıracağı gözlənilir. Ümumilikdə platforma 48 quyunun qazılmasına layihələndirilib. Qeyd edək ki, Azəri Mərkəzi Şərqi Platforması Mərkəzi Azəri və Şərqi Azəri platformalarının arasında yerləşdiyindən belə adlandırılıb. Hasilat qazma və yaşayış bloklu tikilən platformada 190 nəfər çalışır ki, onların da əksəriyyəti azərbaycanlıdır. Neft quyulardan çıxaraq daxil olur bizim manifold eriyalar. Burada manifold, yüksək təzili manifold var və aşağı təzili manifoldlar. Bundan sonra manifoldlardan borular vasitəsilə neft, su və qaz ötürülür ayrıcı separatorlara. Gündəlik 100 min barilədək neft hasilatı gücündə layihələndirilən platformada layihənin istismar müddəti ərzində 300 milyon barilədək hasilat proqnozlaşdırılır. Yeni hasil olunan neft əvvəlcə platformadakı texniki emal qurğularından keçirilir. Sonra isə 30 düyümlük mövcud sualtı ixrac boru kəməri vasitəsilə təxminən 130 kilometr yol qət edərək Səngəçal terminalına nəql olunur. ACE platforması BP şirkətinin dünyada ilk dəfə olaraq tətbiq etdiyi qurudan idarə olunan platformasıdır. Yəni dəniz platformasında neft və qazın, qaz quyularının istismarı, alınmış xam neft və qazın ilkin ayrılması və nəqli prosesləri daxil olmaqla bütün əməliyyatların idarə olunması qurudan həyata keçirilir. ACE platforması texnoloji və rəqəmsal baxımdan BP-nin dünyada idarə etdiyi ən qabaqcıl platformasıdır. Bu o deməkdir ki, platformanın innovativ layihələndirilməsi insan əməyi tələb edən prosesləri avtomatlaşdırmağa imkan verir. Əməliyyatların daha təhlükəsiz və səmərəli aparılmasını təmin edir. 6 milyard dollar investisiya yatırılan bu layihə Xəzər dənizində Azəri Çıraq Günəşli Yataqlar blokunun işlənməsinin növbəti mərhələsidir və yataqlar blokunda quraşdırılan sayca 7-ci neft hasilatı platformasıdır. Azəri Çıraq Günəşlidən ilk hasilata 1997-ci ildə başlanılıb. Həmin vaxtdan indiyədək yataqdan 4,3 milyard barildən çox neft hasil edilib. Qeyd edək ki, Xəzər dənizində BP-nin əməliyyatçısı olduğu Şahdəniz qaz yatağında da daha iki platforma istismardadır. Əli Rzaev, Mirəziz Mirəlioğlu, ASTV Xəbər. Toyuq, kartof qızartması, tort və çörək məhsulları, dondurma – bunlar ən yüksək trans yağ tərkibli qidalardır. Hazır yeməklərdə üstünlük verilən bu yağlar insan sağlamlığını ciddi təhlükə altına salır. Hətta qida sektorunda istifadəsi bəzi ölkələrdə qadağan olunub. Bəs Azərbaycanda istifadəsinə necə nəzarət edilir? Satılan yağların keyfiyyəti necədir? Milli Məclisdə keçirilən ictimai dinləmədə fərqli fikirlər səsləndirilib. Qiyməti ucuz, istifadəsi asan olsa da insan sağlamlığı üçün çox zərərlidir. Söhbət trans yağlardan gedir. Restoranlarda qızartma yağı kimi tez-tez və dəfələrlə istifadə olunur. Qablaşdırılmış məhsullarda və hazır qidalarda rast gəlinən bu yağlar ağır xəstəliklərə səbəb ola bilər. Məsələn, bədxassəli şişlərin əmələ gəlməsində əsas rola malikdir. Trans yağlar bədxassəli şişlərin əmələ gəlməsində əsas etioloji faktordur. Bu təbii bizdə yox, bütün dünyada belə qəbul olunubdur. Digər tərəfdən, bəzi xəstəlik şişlərin əmələ gəlməsində qidaların təkcə istehsalı yox, qidaların emalı tüfəndirəcə böyük əhəmiyyət kəsb edir. Əgər biz sağlam qida istehsal edirsə də, onu düzgün emal etmiriksə, o qidalar artıq insan orqanizmi üçün lazım olan qidadan insan orqanizmi üçün son dərəcə təhlükəli qidalara çevrilir.
Aidiyyatı qurumlardan isə bildirilir ki, bugünədək ölkədə istehsal olunan və idxal edilən bitki yağlarında, o cümlədən palma yağında aparılan müayinələrdə heç bir uyğunsuzluq aşkarlanmayıb. Satılan yağlarda əhalinin sağlamlığına təsir edəcək təhlükəli hal üzə çıxmayıb. Araşdırmalar göstərir ki, qidanın insan sağlamlığına təsiri 50%-dir. Buna görə də təhlükəsiz qida rasionu həm də sağlam orqanizm, sağlam gələcək deməkdir. Hər birimizin rolu hiss olunmalıdır. Çünki elə bir sahədir ki, davamlı, sistemli, daim fəaliyyətdə olan bir sahədir və biz bu sahədə hər bir kəsin əməyi hiss olunmaqdadır. Qida Təhlükəsizliyi Agentliyi yaranından sonra müəyyən işlər görülüb. Bu gün də görülür. Elə bilirəm, bu ardıcıl da həyata keçiriləcək. Çirklənən ətraf mühit, dəyişən iqlim qida təhlükəsizliyini daha vacib məsələyə çevirib. Qida məhsulları istehsalı prosesində, emalı prosesində yeni texnologiyaların tətbiqinə bir ehtiyac var. Bu da mühüm bir amildir. Yəni, o da keyfiyyətə təsir edən amillərdən biridir. Və mən də hesab edirəm ki, bu müzakirələr Azərbaycan Respublikasında bu sahədə başlanan uğurlu siyasətin davamına bir təkan olacaq. Bütün bunlar qida təhlükəsizliyi sistemi və onun vahid sağlamlıq konsepsiyasında rolu mövzusunda Milli Məclisdə keçirilən ictimai dinləmədə müzakirə edildi. Bildirildi ki, əhali arasında anemiya diaqnozu qoyulanların sayı 2022-ci ildə 46 min nəfər olub. Dəmir defisitli anemiyanın qarşısının alınması məqsədi ilə yaxın vaxtlarda dəmirlə zənginləşdirilmiş un satışa çıxarılacaq. Günay Bünyadzadə, Qəhrəman Məmmədov, Lalə Məmmədova, ASTV Xəbər. Davam edir, hörmətli tamaşaçılar. Bugün Beynəlxalq Abidələr və Tarixi Yerlər günüdür. Tarixin yadigarları, abidələrimiz gələcəyə körpüdür. Onları qorumaq və nəsillərdən nəsillərə ötürmək isə borcumuzdur. Ramana qalası. Tarixin izlərini özündə daşıyan abidə 14-cü əsrdə inşa edilib. Bəzi tədqiqatçılar qəsrin inşa tarixini 12-ci əsrə aid edirlər. Qalanın girişində müdafiə meydançası yerləşir. Qala bir çox tarixi filmlərə ev sahibliyi edib. Burada Babək, Nəsimi, Köroğlu filmləri çəkilib. Elə axırıncı dəfə 1956-cı ildə Köroğlu filminin çəkilişi zamanı bərpa olunub. ...40 il bundan qabaq təxminən Qara Gölün Cəngavərləri filmi çəkilirdi Azərbaycan Film Kino Studiyasında. Və onun bir deməli fragmenti bu qalada çəkilir. Xoş bir təəssüratdır və bir günləri burada olmağımız özü bir bayramdır. Beynəlxalq Abidələr və Tarixi Yerlər Günü ilə əlaqədar Ramana qalasını ziyarətə gələnlərin sayı çoxalıb. Mən ilk dəfədir bura gəlirəm, ona görə də tarixi çox xoşlayıram. Burada məni həyəcanlandırdı belə. Gözəl qala hamının diqqətini çəkib, mənim də diqqətimi elə bu qala çəkdi. Tarixi abidədir, biz burdan tarixini öyrənirik, tarixi yəni necə bir abidədə onu öyrənirik. Bugün bizim uşaqlarımıza çox xoş oldu ki, gəlib abidələri ziyarət elədilər. Xoş təəssürat bağışladı bizə bugün. Həm intellektual səviyyəsində, həm dünya görüşündə belə muzey günləri və xüsusən də açıq qapı olan günlər əlbəttə ki, çox gözəl bir iz buraxır. Bugün gəldim, bura çox gözəl idi. Mən istəyirəm ki, başqa uşaqlar da gəlsinlər, bizi tez-tez belə gözəl tədbirlərə dəvət etsinlər. Azərbaycan bəşər sivilizasiyasının meydana gəldiyi yerlərdən biridir. Qədim yaşayış məskənləri və çoxsaylı abidələr bunu deməyə əsas verir. Bu mənada unikal abidələrdən biri də Naxçıvanda yerləşən 12-14-cü əsrə aid Qarabağlar türbəsidir. Bu minarələr Azərbaycan ərazisindəki ən qədim kərpiz minarələrdən sayılır. Minarələrin üzərində Qurani Kərimin Əl-Həc surəsinin 28-29-cu ayələri qeyd olunub. Baş tağın özü isə ölkəmizlə yanaşı bütün İslam ölkələri memarlığında qoşa minarəli baş tağların ilk örnəklərindəndir. Türbə ziyarətə gələnlərin böyük marağına səbəb olur. Memarlıq xüsusiyyətləri və kitabələrin yerinə yetirilməsi texnikası göstərir ki, bu abidə Əcəm Memarlıq Məktəbinin davamçılarından olan Memar Əhməd Naxçıvan tərəfindən yaradılmışdır. Qoşa minarəli başlığın üzərindəki kitabədə kitabəni 1928-ci ildə Naxçıvan Tədqiq və Tətəbbüt Cəmiyyətinin sədri
Mir Bağır, Mir Heydərzadə oxumuşdur. Kitabədə Allahın nişanəsi Türkmən qoytuxatında yazısı yazılmışdır. Azərbaycanın maddi mədəniyyət nümunələrindən biri də Şəmkir çayının sahilində Qədim Qala kəndinin şimalında aşkarlanan Şəmkir qalasıdır. Qədim Şəmkirin Narağınqala ərazisində aparılan arxeoloji qazıntılar zamanı aşkar olunan maddi mədəniyyət nümunələri sırasında 11-ci və 13-cü əsrlərə aid olan şərqdə ilk dəfə mövcud olan əcazxananın yeridir. Və bu ərazidə ümumilikdə 3 otaq mövcuddur ki, bu ərazidə otaqların birində dərmanların hazırlanması, digər 2 otaqda isə xəstələrin yerləşdirilməsi işləri həyata keçirilmişdir. Şəmkirin tarixi ərazisini əhatə edən 65,4 hektarlıq ərazidə Qədim Şəmkir şəhəri Dövlət Tarix Mədəniyyət Qoruğu yaradılıb. Dövlət tərəfindən mühafizə olunan daşınmaz tarix və mədəniyyət abidələrinin siyahısında qeyd olunur. Qobustan qoruğunda 1067 sayda dünya əhəmiyyətli, İçəri şəhər tarix memarlıq qoruğunda 3 dünya, 93 ölkə, 2568 yerli əhəmiyyətli, Qala tarix etnografiya qoruğunda 7 ölkə, 234 yerli, Nardaran tarix mədəniyyət qoruğunda 1 dünya, 5 ölkə, 7 yerli, Atəşah məbədi tarix memarlıq qoruğunda 1 dünya əhəmiyyətli tarixi abidə qeydə alınıb. Azərbaycanda 1700 ədək yeni abidə aşkar olunub. Bu maddi mədəniyyət nümunələri tariximizi nümayiş etdirməklə yanaşı, turizm baxımından da böyük əhəmiyyət daşıyır. Ayşən Cümşudova, Məmməd Bağır Kərimov, ASTV Xəbər. Hörmətli tamaşaçılar, gəlin zəfər çaldığımız günlərə qayıdaq. Ordumuzun, hərbi texnikalarımızın düşməni necə qorxuya saldığını yaxşı xatırlayırıq. Açılan hər atəşdə səbir, güc və illərin təcrübəsi var. Qəhrəmanlarımızsa peşəkarlığını daha da artırmaq üçün gecə-gündüz demədən hər çətinliyə sinə gəlirlər. Bu qalxan tozun nə dərəcədə dəyərli olduğunu bilirsiniz? Bəli, bax bu, nə edəsəz dəyər. Hərbi texnikaları idarə edənlərin sözləridir bunlar. Torpaqlarımıza göz dikənlərə layiqli cavabdır. Vətənin keşində cəsarət və güc dayanır. O güc ki, daim təkmilləşməkdədir. Mərdlik, peşəkarlıq və sonsuz vətən sevgisi. Təyin edilən bütün hədəflər yüksək sərraslıqla və hərbçi ustalığı ilə məhv edilir. Vətən müharibəsində təcrübəyə əsaslanan yeni taktiki hərəkətlər yerinə yetirilir. Ərazidə təbii və süni maneələri dəf edərək döyüş maşınlarının idarə olunması, eləcə də şərti düşmən hədəflərinin yerindən və hərəkətdə məhfi üzrə tapşırıqlar icra edilir. Təbii ki, də bu peşələri yiyənləməmizin səbəbi Azərbaycan xalqına və millətinə daha üstün səviyyədə xidmət etməmizə imkan yaradır. Ulu Öndər Heydəliyevin dediyi kimi bütün peşələr şərəfdir, lakin xalqı və millət qorumaq peşəsi, hərbisi peşəsi olan ən şərəflisidir. Biz Azərbaycan xalqının gənc zabitləri olaraq daim bu şərəfi öz həyatımızın uzaq tutacaq. Keçirilən təlim məşqlərində dinləyici leytinantların döyüş hazırlığı artırılır. Döyüş maşınlarının çətin keçən ərazilərdə idarə edilməsi və real döyüş şəraitində tətbiqi üzrə vərdişlər təkmilləşdirilir. Bu çalışmaların yerinə yetirilməsi bizim üçün böyük əhəmiyyət kəsb edir. Buna misal göstərmək üçün 44 günlük vətən müharibəsində tankçılarımızın göstərdiyi əməyi, cüzayəti misal göstərmək olar. Biz vətən uğrunda canımızdan keçməyə hər an hazırıq. Buna görə biz daima öz üzərimizdə işləyir, gələcəyimizdə peşəkar bir zabit kimi formalaşmağımız üçün daim çalışırıq. Təlimdə istifadə olunan tanklar ən son avadanlıqlarla, o cümlədən gecə görmə cihazı ilə təchiz edilib. Dinləyici leytinantlar T-72 tankı üzərindən atış çalışmalarını yüksək dəqiqliklə yerinə yetirirlər və qeyd edim ki, buradan hədəfə qədər olan məsafə 1200 metrdir. Verilən hər bir tapşırıq yüksək peşəkarlıqla yerinə yetirildi. Elə gözləntilər də bundan ibarət idi. Rəhilə Rafiq qızı Nicat Qasımov, ASTV Xəbər. Davam edirik, hörmətli tamaşaçılar. Türkiyənin Tokat vilayətində gücü Richter cədvəli üzrə 5,6 bala çatan zəlzələ baş verib. Yeraltı təkanların episentri Sulusaray rayonunda 6 kilometr dərinlikdə qeydə alınıb. İlki məlumatlara görə zəlzələ nəticəsində bir neçə tikili zərər görüb. Qonşu vilayətlərdə də hiss edilən təkanlardan sonra aftershocklar davam edir. Fəsadların miqyası dəqiqləşdirilir.
051-511-1956 ASTV xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif feratlarınız var idi. WhatsApp və Telegramdan bizə yaza bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Belə hörmətli tamaşaçılar, ASTV xəbərin əsas buraxılışını təqdim etdik. Bizi sosial şəbəkələrdən də izləmək olar. Diqqətiniz üçün təşəkkür edirik. Sağlıq olsun təkib, yenidən görüşəcəyik.